Salam əziz dostlar. Mən Əli Babayev, Gürcüstan Azərbaycandan Milli Konqresinin sədri. Bugün mən istəyirəm ki, 5 il bundan qabaq zəbt olan Gürcüstan Azərbaycanların Konqresinin necə sədri kimi istəyirəm ki, sizə üzüm açam, deyəm ki, o Konqres hansı kin Konqres öz fəaliyyətini başladı 2008-ci ildə əsas məqsədi onun Gürcüstanda Azərbaycanlığı qorumaq, Gürcüstanda Azərbaycanların dilini, dinini, mədəniyyətini, onun tarixini qorumaqdan ötürü. Ancaq nəhayət ki 2010-cu ildə Gürcüstan o vədəki hökumət onun ətrafına millətini tapdalayan insanların əlinlə Gürcüstan Azərbaycanların Konqresi səbt olmuşdu. Mən istəyirəm, deyəm o adamlara, nə qardınız 5 il müddətində siz Gürcüstanda yaşayan Azərbaycanlardan ötür? Hası dəyirmi masa keçirdiniz? Hası adamların hüquqlarını müdafiə edirdiniz? Hası qazeti buraxdınız? Hası kəndlərdə olan problemalardan narahat oldunuz? Və ictimaiyyətdə sizin səsiniz noc oldu. Həmən siz səbt edilən Konqresin əsas vəzifəsi də oydu ki, Gürcüstanda yaşayan Azərbaycanların problemalarını, onun gələcək inteqrasiyasından məşğul oluydu. Yox, həmən Konqres kimi cəmiyyətləri pis vəziyyətə salmaq, onun liderlərini tənqid eləmək və millətin dilini də, mədəniyyətini də, tarixini də hamısından pis vəziyyətə salmaqdan ötürü siz 5 il çalışıbsınız. Nəhayət mən istəyərdim ki, üzüm açam, deyəm, Konqresin o sədrinin Yusubova, hansı ki, bu Konqresin sədri oldu. O vədəki Gürcüstanda Saakaşvilinin qanunla siz gəldiyiniz səhv yollar idi, zorakçılıq idi və bundan istifadə elədiniz, siz konstitusiya, Gürcüstan qanunlarını da qırağa qoymuşdunuz. Onun üçün sizə elə tapşırıq vermişdilər ki, Konqres o vədədə, bugün də Konqres Gürcüstan Azərbaycanların əsas cəmiyyətidir, hansı ki, o prinsiplə çalışır, hansı prinsip bugün lazımdır Gürcüstan Azərbaycanlardan ötürü. Mən yenə də deyirəm, bugün də deyirəm, o vədə də demişəm, biz millətimizdən ötürü çalışırıq, yox vəzifədən ötürü, yox millətimizi tapdalamadan ötürü. Siz fikir edin, siz 5 ildə yox, 9 ildə elədiyiniz bu Konqresin ətrafına yığılan o hökumət kinomnikləri, Konqresin siz təhsilçisi olmayan adamlar, Konqresin üzrü olmayan adamlar, Konqresin siyasi şuranın üzrü olduğunuz kimlər idi bunlar? O vədəki icra həkimlərin müavinləri, müəllimlər, direktorlar, nə biləm, özgözgə kinomniklər. Mən oraya yığılan adamları 5 il bundan qabaq, yığılan adamlara istəyirəm onların gözünə baxam, 5 il keçdi, 5 ildə sizin fəaliyyətiniz sıfırdır. Ona görə də biz Gürcüstan Azərbaycandan Milli Konqresi, bizim mövqəmiz budur ki, Gürcüstanda yaşayan Azərbaycanlar Gürcüstanı öz vətəni sayısın, Gürcüstanda Azərbaycan dili, məktəbləri, Gürcüstanda Azərbaycan mədəniyyəti, teatrı, Gürcüstanda insan hüquqları, hər bir millətlə bərabər olsun. Gürcüstanda Azərbaycanların torpaqları öz xalqa qayıtsın. Gürcüstanda Azərbaycan tarixi abidələri öz statusunu götürsün. Dinimiz, məscidlər hamısı registrasiya olsun. Və Gürcüstanda yaşayan Azərbaycanlar hökumət idarələrinə inteqrasiya olsun. Bax, bu da əsas bizim məsələtimiz. Ona görə də biz bu prinsiplə bugün də irəliləşirik. Bizim ofisə yüzlərlə adam gəlir, müraciət edir,
biz hökumət idarələrlə bugün çox yaxın əlaqələrimiz var. Biz hər bir ola bilər hər birinin insanın problemasını həll etmək, ancaq biz onları qəbul edirik. Biz onları həmişə düz yola yollarıq. Bu bizim əsas məsələtimizdir. Biz yenə də deyirik, biz Azərbaycanlıyıq, həmişə də biz Gürcüstan Azərbaycanlılar həmişə gərək minnətdar olaq. Azərbaycanın prezidenti İlham Əliyevə, onun apardığı siyasəti biz dəstəkləyirik və bugün Gürcüstanda olan özgə-özgə təşkilatların apardığı siyasəti necə soqarın elə dözgələrinin biz onları da dəstəkləyirik. Biz birlikdə Gürcüstan-Azərbaycan evi, Gürcüstan-Azərbaycan münasibətini və gələcəkdə də dərinləşdirəcəyik və biz buna çalışmışıq. Ancaq o dırnaq arası siyasatçılar, dırnaq arası o hökumət çinovnikləri, hansı ki 5 il bundan qabaq Gürcüstan-Azərbaycan Konqresi səbt elədilər. Bu adamlardan ötürü kompüter lazım idi, stul lazım idi, stol lazım idi. Bundan ötürü özlərini cırdılar, töktülər. Onlar apardığı siyasat, onlar apardığı addımlar görünmədi 5 ildə. Ona görə də 5 il mən deyirəm ki, bizdən ötürü itməyib, bizdən ötürü tağdaq inşaf illəri olub. Bax, buydu mənə, əziz dostlar, dediyim söz. Biz Gürcüstan-Azərbaycan Milli Konqresi davam edir öz siyasatını da, öz prinsipini də həməşə harada Azərbaycanlılardır, biz oradayıq, harada bizik, orada da millətimiz olacaq. Bax, budur bizim əsas prinsipimiz. Sağ olun.